Salam uşaqlar, bu gün sizə dediyim kimi, yəni söz verdiyim kimi 16 barmaq videosunu çəkirəm. Mən belə çıxırıq. Mən belə çıxırıq. Giririk Game Guardian-a. İndi buradan 101.1-i basırıq yenə. Buradan indi anonimizi bağlayacağıq. Gedirik alta, o da HCOD app var. Onu basıb yadda saxlayırıq. Təkcə onu açırıq. Sonra o yenə böyütəc işarəsinə basırıq, yazır da. İndi buradan dwordu yox, dworddan yox. Float. Float'ı seçdik. 0,22 yazırıq. Yeni axtarışa basırıq. Yeni axtarışa. Tamamlandı. İndi qələmə basırıq. Bunu silirik, 1 yazırıq. Bəli. Və hazırdır. İndi gəlirik suspansiyona, sıfırlayırıq, resetləyirik. Gördüyünüz kimi hazırdır. Mən sizə bir şey də deyim. Çox ayarını belə qoyun ki, maşın tullanmasın. Yoxsa tullanır yəni. Gördüyünüz kimi belə edirik. Maşın yəni belə olsa daha yaxşı olacaq. Baxın. Belə olsa daha yaxşı olacaq. Gördüyünüz kimi, всё. Hazırdır. İndi maşın dəyişəndə sizə perdoksuz gələ bilər. Oyunda da gəlmir, amma mən indi sizə göstərmək istəyirəm. Dedim sizə ta göstərim, oyuna girəndə də perdoksuz gəlir. Gördüyünüz kimi. İndi buradan siz ayarlara girəsiniz, gördüyünüz kimi perdoksuz gəlir. Ayarlara girirsiniz, qrafiklərə girirsiniz. Buradan qrafikləri artırıb, sonra təzədən axıra çəkirsiniz. Maşından düşsün. Düşür. 3 saniyə maşından belə aralı dayanırsınız. Gördüyünüz kimi perdok qalxdı. Minisiz təzədən yenə yəni ayarları qaldırıb sürə bilərsiniz. Yəni və video çəkə bilərsiniz. Yəni belədir. Like atmağı, abunə olmağı unutmayın. Gələcək videomuzda coin puluma gələcək. Sağ olun.